kardeş ölçe Türkiye'de prezident seçkiləri kesilmektedir. Muğan TV bu sebepten sorgu kesilir. Eğer Türk vatandaşı olsaydınız veya Türkiye Respublikasında kesilirde seçkilerde sessizlik hüququnuz olsaydı sizin namzediniz kim olardı? Mənim şəxsən öz fikrimdir, bəlkə də Azərbaycan xalqının öz fikridir, Türk xalqının öz fikridir, Tayyip Erdoğana səs verərdim. Türkiyə vətəndaşı olsaydım, elə deyim də, təbii ki Tayyip Erdoğana səs verərdi, çünki o bizi həmişə dəstəkləyib, başqasına ehtiyac yoxdur. Qardaşım, mən şəxsən olsaydım, yenə deyərdim ki, cənab Tayyip Erdoğan. Əlbəttə ki, Rəcəb Tayyip Erdoğan həmişə dövlətimizə dəstək olub. Səsimi inşallah Allahın izniyle sabahları Erdoğan'a səsimi veririm. Bizim namizətimiz Recep Erdoğan'dır. Bugün bu haybədə bizə tam dəstək verən Türkiyənin prezidenti Tayyip Erdoğan'a namizətinə səs veririk. Recep Tayyip Erdoğan təbii ki. Türkiyədə prezident seçkilərində layıqlı olan rəhbərlərdən bir neçəsinin belə deyək də namizətliyi irəli sürülmüşdür. Daha layıqlı olan inşallah ki, terrorla mübarizədə daha belə deyək, perspektivli olan, xalqın güzəranı üçün daha çox səy göstərən rəhbərin seçilməyi hər birimizin böyük arzusu olur. Əlbəttə ki, bizim səsimiz Erdoğan olacaq. Çox kim olacaq. Mənim namizədim Rəcəb Tayyip Erdoğandır. Mənim namizədim Rəcəb Tayyip Erdoğandır. Rəcəb Tayyip Erdoğandır. Bizə Amerika, İngiliz, Yunan, İran qarşısında diş duran başçılar lazımdır. Buna Recep Tayyip Erdoğan'ı göstərə bilərik. Bizə 9 may qələbə gününü Moskvada deyil, Şuşada iştirak edən, Şuşada qeyd edən cənab prezident lazımdır və hər iki prezidentlərin qardaşlığını dəstəkləyirik. Kemal Kılıçdaroğlu kimi xain ermənilərə, PKK'ya, Amerika'ya və digər siyonist devlətlərə xidmət edən bir insanı başa gətirməsin inşallah. Mənim namizədim Erdoğandır.